Ay nənə. Soruşmur ki, mən bu adamla görüşmək istəyirəm, istəmirəm. Mən neyim? Salam. Salam Kenan. Bu nənəm dedi, nəsə harasa getmək lazımdır. Hə, yəqin xəbərim var, böyük rəfiqəmin doğum günüdür. Hə, heç bu ayaqdan sevincimdən özümə gələ bilmirəm. Axşam neçə üçün gəlim? Yox, axşam gecdir. Mən sənə birazdan dəqiq saatı yazacağam. Necə, axşam da övrət günü? Qızlar gündüzdən yığışacaq, çünki selfie falan çəkdirəcək. Yəni, o şəkili mütləq çəkdirməlisən də sən. Nəysə, yaxşı gələrəm. Dədəviz, babavız selfie görmüşdü axı. Ay, dan, yax, dünyadan. Nəyəcəm mən? Yaxşı, sakit ol. Bir şey fikirləşərik. Nəsə çarəsini taparıq. Buna bir çarəsi yoxdur. Kimisə bilsə... Sənə dedim axı, narahat olma. Heç kim heç nə bilməyəcək. Mən heç kimə deyən deyiləm. Narahat olma. Bura bax. Amma mən elə bilirdim ki, sən subaysan. Yəni, uşaq. Atası kimdir? Mənim sevdiyim var idi. Atam gildi, mən başqasına vermək istəyirdilər. Neçə dəfə demək olar ki, mənim o qızla heç bir əlaqəm yoxdur. Mən onu tanımıram. Necə tanımırsan axı? Hər dəfə sizi bir yerdə görürəm. O başqa məsələdir. O tibb bacısıdır. Mənim atamı müalicə eləyir. Evə gəlib gedir. O şirkətdə gördüyün gün isə onu həkim göndərmişdi, tanışdığı üçün. Sənsə səhv başa düşmüsən. Yenə də deyirəm, mənim onunla heç bir əlaqəm yoxdur. Heç onu tanımıram da. Kəmal, nəyə səhv başa düşmüşəm? Bezdim artıq, başa düşürsən. Çıx, get həyatımdan. Yoruldum. Daha səni görmək istəmirəm. Tərs deyiləmə, Günara, tərs deyiləmə. Dur, hazırlaş, gedirik şirkətə. Mən şirkətə gedə bilmərəm. Oradan qovulmuşam. O məsələ artıq həll olunub. Sən işləyəcəksən. Bundan sonra mən səni heç yerə buraxmayacam. Hətta sən istəsən belə. Thank you.
Əsas bundan sonrasıdır. Bundan sonrasını fikirləş. Fikirləşməli bir şey yoxdur. Mən bu uşağı dünyaya gətirə bilmərəm. Sən bu uşağı dünyaya gətirəcəksən. Amma hamı elə biləcək ki, mənim uşağımdır. Nə? Gəl. Gələ bilərəm. Əlbəttə. Orxan müəllim, mən bu sənədlərə baxa bilmərəm. İnanmıram ki, siz bu işin ötəsindən gələ bilməyəsiniz. İş onda deyil, sadəcə bu layihəni Tünzali hazırlayıb. Elə o da baxsa bu işə daha yaxşı olar. Nigar xanım. Lazım deyil. Yaxşı. Çox sağ ol. Heç kim bilməyəcək ki, bu sənin uşağındır. Mən başa düşmədim. Siz nə demək istəyirsiniz? Lalə, sən onsuz da bu uşağı dünyaya gətirmək istəmirsən, düzdür? Mənə isə bu uşaq lazımdır. Ona görə də deyirəm, doğ, uşağı ver mənə və salam. Ülviyyə xanım, siz onsuz da hamiləsiz. Mənim uşağım nəyinizə lazımdır? Hamilə deyiləm. Ona görə də istəyirəm ki, uşağı mənə verəsən. Yox, qorxuram mən. Həcər xanım bilsə... Həcər xanım heç nə bilməyəcək. Biz elə eləyərik ki, heç kim heç nə bilməsin. Hı? Yox. Bu işə razı ola bilmərəm. Lalə. Sən elə bilirsən ki, Həcər xanım biləndən sonra ki, sən hamiləsən, səni bu evdə saxlayacaq. Hə? Sən bu uşağı tələf eləsən də belə, əgər Həcər xanım bilsə ki, onun evində işləyən xidmətçi, atasız uşaq doğacaq. Səni bir dəqiqədə bu evdə saxlamaz, ayaqmaq. Başa düşürsən bunu? Necə özü deyir? Ləkəli keçmiş, gələcəyə də təsir eləyir. Sən nə haqq yerə mənim borcumu ödəmsən? Mən axı sənə demişdim.
Bundan sonra sənin borcunu mən ödəyəcəm. Sənlik deyil. Heç kəs bundan sonra səni narahat eləməyəcək. Amma bu işdə o demək deyil ki, borcumu ödəmisən deyə ürəyin istəyən vaxt mənə xəyanət eləyib yanıma gələsən. Gülnarə, mən sənə yenə də deyirəm, sən səhv başa düşmüsən. Bilirdim. Hiss eləmişdim. Hiss eləmişdim ki, o qadınla aranızda nəsə var. Gülnarə, yenə də deyirəm, sən səhv başa düşmüsən. Nəyi səhv başa düşmüşəm, Kəmal? Nəyi? Gecə o qadın sənin telefonuna niyə cavab verməli idi? Neynirdin o qadının evində? Gülnarə, mən ora tamam başqa məqsədlə getmişdim. Nə məqsədlə getmişdin? Gülnarə, mən sənə zəng elədim. Düzdür, yadındadır. Sən götürmədin telefonu. Sonra da Rəna xanım mənə zəng elədi. Niyə? Niyə? Hə? Necə yəni niyə? Nəsə problem yaranmışdı evdə. Başa düşürsən? Birdən-birə o işdən çıxmaq istədi. Mən də onu yola gətirməyə çalışdım. Onun xətrinə dəymişdilər. Kim dəymişdi Rəna xanımın xətrinə? Atam. Atamın xasiyyəti çox tünddü. Nəsə acılıyıb onu, onu da xətrinə dəyib. Mənə zəng elədi ki, mən işdən çıxmaq istəyirəm. Mən də onun könlünü almaq məqsədi ilə ora getmişdim. Sən də onun könlünü almaq üçün gecəni evində qalmışsan. İndi də arvadın səni çağırır. Get. Yaxşı. Görürəm, sən bugün çox əsəbisən. Sonra danışarıq. Siz mənə hədələyirsiniz? Yox, nə danışırsa, nə hədələmək. Sadəcə olaraq vəziyyəti başa salıram. Yaxşı, Lalə. Sənin açıq danışacaq. Bilirsən, əslində mənim də heç kimim yoxdur. Mən də təkəm. Mən də tənhayam. Sənin kimi. Asif öləndən sonra Həcər xanım istəmir ki, mən bu evdə qalım. Mən bilirəm ki, mənim uşağım olmasa, mən bu evdən qovacaq. Mən hara gedim, Lalə? Kimin yanına gedim? Mənim gedəsi yerimdə yoxdur axı. Sən əgər bilirsən ki, mən nələr çəkmişəm bu gənc yaşımda. Ona görə yalandan dedim ki, hamiləyəm, yoxsa mən... Amma indi Allah səni mənim yanıma göndərdi. Səni mənim qarşıma çıxardı.
Xahiş edirəm. Yalvarıram. Kömək elə. Ülvə xanım. Bu iş çox təhlükəlidir. Lalə, sən narahat olma. Mən hər şeyə fikirləşmişəm. Xahiş edirəm, kömək elə mənə. Mən imkan vermərəm ki, səni bu evdə kimsə incitsin. Sən mənə kömək elə, mən də sənə. Yaxşı. Biz hamiləlik dövrü. Mən bu evdə yaşayıram. Bilirəm, başa düşürəm. Mən bir şey fikirləşəcəm. Sadəcə olaraq inan mənə. Bir də kömək və əsirgəmə. Yaxşı. Necədim? Çox açıq deyil. Yox, nəyə açıqdır ki? Gündəlik qeym deyil ki. Başa düşürəm. İndi sən tək deyilsin. Nişanlı qızsan. Nişanlının zövqü ilə də hesablaşmalısan. Bax, elə danışırsan ki, onlar özləri gəlib mənə istəyiblər. İndi deyirsən ki, mənə qadağa qoyacaqlar. Həcərin nəvəsidir o. Ay, nənə, Həcər özü elə geyinir ki, bir cavan qızdır. O evə gəlin gedənə kimi oğlanı özünə bağla. Narahat olma, nənə. Kənan özü yaxın vaxtda mənlə evlənmək istəyəcək. Yəqin Kənandır. Yəqin. Salam. Xoş gəlmişsən oğlum. Həcər xanım necədir? Yaxşıdır, salam duası var. Yaxşı, nənə, biz gedək. Kənan, aydan sənə əmanətdir. Narahat olma. Maşın hanı? Mənim maşım yoxdur ki. Bax, Həşmərin, niyə? İşləmirəm, yoxdur. İşləyəcəm, alacağım da. Bəs onda biz nə ilə gələcəyik indi? Samolyot tapışırmışam da, gəlir indi. Nə? Nə ilə gələcəyik biz? Taksi nədir? Gəl görüm. Tez elə daha. Səməndər müəllim, bunu içərdiniz. Ay, bala, bu nə vaxt qutaracaq, hə? Müalicəviz bitəndən sonra. Mən aşağıdayam. Birazdan inəviz üçün qalxacam yuxarı. Nəsə olub, Səməndər müəllim? Mən səni
Harada görmüşəm? Haradasa görmüşəm ama hatırlaya bilmirəm. Bilmirəm. Yox. Ah, mənə zəng gəlib. Aşağı düşün, birazdan qalxacağım. Elə bildim tanıyacaq məni. Bu kişinin nə yaxşı yaddaşı var. Necəsiz? Ərvizlə barışdınız? Qulaqları aç, mənə diqqətlə qulaq as. Axırıncı dəfə olsun mənlə bu cür danışırsan. Başa düşdün? Aygün xanım, heç sizdən gözləməzdim. Bəs mən bu boyda sizə yaxşılıq elədim. Budur mənim çox sağ olum. Gəl. Olar, Orxan müəllim. Əlbəttə olar. Orxan müəllim, layihəni oxudum. Bir-iki əlavələrim var. Siz də baxın, bəyənsəz bəndlərə əlavə edək. Yaxşıdır, əlavə edeyim. Dəqiq, əminsiz? Oxumadısa xa. Ehtiyac yoxdur, yaxşıdır. Nigar xanım. Bəli. Deyirəm, bəlkə sizin bax bu ilk təqdimatınızı bir yerdə qeyd edək. Ya, çox sağ ol. Xahiş edirəm. Etiraz olmaz. Özüm sizə evizə aparacağım. Gəl. Neyinirsiniz? Orxan bəy, Nigar layihəyə yeni əlavələr eləyib. Baxmamısınız? Baxmışam, həm də çox bəyənmişəm. Həm də Nigar xanıma o ilk təqdimatı qeyd eləməyə təklif elədim. Təkcə onu? Mənsiz? Yox, sizsiz niyə? Deyirəm, bəlkə işdən sonra qeyd eləyək. Danışdıq. Yaxşı. Buyurun. Salam, olar? Buyurun, buyurun. İşdirəm. Mən bir məsələ ilə bağlı sizi narahat edirdim. İşdirəm, buyurun. Nihada görə gəlmişəm. Başa düşmədim, Nihada nəsə olub? Yo, yo, Nihadın iş ilə bağlı sizinlə görüşmək istədim. Buyurun, işdirəm. Nihad bir mono tamaşa hazırlayıb. Laləli Saray. Bəli, xəbərim var. Bilirsiniz, Nihat o tamaşanı festivala göndərmək istəyirdi. Amma indi nədənsə fikrindən daşınıb, deyir öz teatrımızı da quracam. Rejissor mənə demişdi. Nihat çox savadlı, istedadlı oğlandı. Təəssüf ki, festivalın xərclərini öz üzərimizə götürə bilmirik. Biz də istəyərdik Nihat bu festivalda iştirak eləsin. Mən elə buna görə buradayım. Başa düşmədim. Mən istəyirəm ki, Nihat o festivala getsin.
Lalə, nə oldu, bir şey fikirləşdin? Hələ bir qərar gələ bilməmsən. Yaxşı. Bura bax, mən də həkimə gedəcəm. Hamilə olduğum həkim təsdiq eləyəcək. Xahiş edirəm, sabah qədər mənə cavab ver. Gözləyəcəm, yaxşı? Gülbəy xanım, mən hələ qərar verə bilmirəm. Lalə, mən inanıram, ki, sən düzgün qərar verəcəksən. Amma tələsmə, yaxşı? Onsuz da sənin sabaha qədər vaxtın var. Tələsmə. Mən indi gedim, Həcər xanım məni gözləyir. Amma xahiş edirəm, Lalə, düşün. Tələsmə, yaxşı-yaxşı düşün. Nə danışırsınız siz? Biz? Heç nə? Nə danışacaq ki? Elə-belə söhbət eləyirik. Nəyə qərar verməlisən sən? Hə? Mənim köhnə paltarlarım var idi. Dedim, istəyirsən sənə verim, giyin. Deyirəm, o da istəmir. Mən də dedim ki, sabaha qədər düşün, qərarı ver. İndi də dilənçiliklə məşğulsan sən? Bura bax, Aygün. Mən təklif eləmişəm ona, bildin? O məndən heç nə istəməyib. İkinci də get öz işinlə məşğul. Yolumdan da çəkil. Çəkil dedim. Bura bax. Burada işlərvi bitirən kimi qalx yuxarı. Yuxarını toz basıb. Təmizdə oraları. Eşitdin? Yaxşı. Nihadın bundan xəbər var. Mən ilə ona görə sizlə görüşmək istədim. Çox xahiş edirəm, Nihad bunu bilməsin. Qızım, bəs bu pulu mən nə adla Nihada verim? Nə bilim, deyərsiniz ki, hansısa bir teatr sevən biri və yaxud hansısa bir şirkət köməklik göstərib, nəsə belə bir şey. Qızım, sənin bu fədakarlığını yüksək qiymətləndirirəm. Evdə bilirlər. Bilirsiniz, bu mənim öz pulumdur. Öz hesabımdan çəkmişəm. Amma... Hə, evdə də bilirlər. Yaxşı, qızım. Mən bu pulu Nihadın xətrində qəbul edirəm. Təşəkkür edirəm. Nihada çox kömək eləmiş oldunuz. Qızım, mən sənə təşəkkür edirəm. Sən həm Nihada, həm teatrımıza böyük köməklik, yaxşılıq etmiş oldun. Bəli. Kemal bəy, bir nəfər gəlib, deyir, sizinlə görüşmək istəyir. Kimdir? Deyir, xanın salamını gətirmişəm. Söhbət edib çıxacam. Yaxşı, bıraxın gəlsin. Amma üst başını yaxşı-yaxşı yoxlayın. Oldu. Görəsən, nə istəyir məndən? Sonu xanım, siz istəyirlər. Alo, eşidirəm.
gözəlsiniz. Yadınızdadır, mənə demişdiniz, nəvəniz üçün yaxşı boyunbağı istəyirsiniz. Əlimdə bir boyunbağı var, əl işidir. Dedim, bir xəbər edim sizə. Sən məsləhət bilirsən? Əlbəttə ki, məncə sizin çox xoşunuza gələcək. Axşam gətir baxım. Xoşuma gəlsə, yerində götürəcəm. Oldu, Sona xanım. Çay gətir. Baş üstə. Bəli. Fikirləşdin? Bəli, qərar verdim. Mümkün deyil, qorxuram mən. Lalə, mən sənə dedim axı, heç nədən qorxma. Mən hər şeyi həll eləyəcəm. Necə həll eləyəcəksiniz? Sabah qarnın bilinəndə hər şey üzə çıxacaq. Sabah sənin qarnın bilinəndə mən də öz qarnıma yastıq qoyacam. Heç kim də heç nə bilməyəcək. Məsələ siz deyilsiniz. Bəs mənim qarnım? Laləm, mən sənə dedim axı. Mən hər şeyə fikirləşmişəm. Mən bütün günü otağımda olacam. Həcər xanıma da deyəcəm ki, səni bütün ev işlərindən azad eləsinlər. Səni versin mənə. Sən də mənim bir otaqda qalacaqsan, vəssalam. Mən hətta fikirləşmişəm ki, otağımı dəyişib uzun dəhlizin birinci otağı var, ora köçüm. Ancaq sizin otağınızda qala bilmərəm ki. Yorursan, Əlalə. Vallahi yorursan. Mən heç özümü oda ataram, hə? Heç kim heç nədən şübhələnməyəcək. Mən indi həkimə gedirəm. Həkim də mənim vəziyyətimi bilir. Səni də onun yanına aparacam. Xahiş edirəm, inan mənə. Həcər xanımın heç ruhu da incinməyəcək. İnan. Sən onsuz da bu uşağı doğacaqsan. Mənim gələcəyim ondan asılıdır. Buyur. Alar. Buyur. Bilirsən də nəyə görə gəlmişəm. Əgər o borcu deyirsənsə, onun hamısını ödəmişəm. Məsələ burasında da ki, Gülnarənin əri Rasimin bizə pul borcu var. Sən də demirsən ki, mən ödəyəcəm. Amma pulun heç üçdə birini də ödəməmişsən. Necəyini ödəməmişəm? Mən pulun hamısını ödəmişəm. O başqa borc idi. Qumarda uduzmuşdu o pulu. O bizdən başqa bir iş üçün pul götürmüşdü. İşi də görməmiş düşdü türməyə. Necə deyərlər, nə işi gördü, nə də pulu qayıtardı. Mən o borcu öz üzərimə götürməmişəm. Sən demirsən ki, Gülnarənin pulunu mən ödəyəcəm. Əgər ödəmirsənsə, gedə Gülnarənin özündən götürək pulu. Borcu nə qədərdir? Ödədiyin 3 misli. Hə? Sən nə danışırsan? Mən o pulu ödəməyəcəm. Qoy o. Rasimdir, kimdir? O ödəsin. Bura bax, biz kimdən nəyi necə alacağımızı özümüz yaxşı bilirik. Ağıl öyrətmə bizə. Qulaqlar vaç, yaxşı-yaxşı eşit. Gülnarədən uzaq durun, yoxsa sizin üçün pis olar. Xan belə şeyləri sevmir. Xan. Kimdir ki bu xan, hə? Qoy bir dəfə gəlsin, görək onun üzünü də. Məsləhət bilsə, özü görər.
Gedin o xana deyin ki, mənim qabağımı öz küçüklərin göndərməsin. Özü gəlsin. Ağzım danışığım bil. Deyəsən, başım bədənimə ağırlıq eləyir. Bunlara görə cavab verəcəksən. Rədd ol burdan. Vaxt gələndə sənlə də görüşəcəm. Xanım. Salam Elnara. Necəsin? Sağ ol, sən necəsin? Yaxşı. Nə olub, yaman sevinclisən? Elə bir şey baş verib ki, bilmirəm necə izah edeyim. Nə olub axı? Möcüzə. Buna başqa ad verə bilmirəm. Əsl möcüzə. Nə olub, de mən də bilim. Festivala gedirəm. Nə? Festivala gedirəm. Təranə xanım, bizim teatrın müdürü. Mənə çağırıb dedi ki, onunla bir nəfər görüşüb. Həmin adam da deyib ki, kim festivala getmək istəsə, maddi yardım eləyəcək. Sağ olsun Təranə xanım, mənim adımı çəkib. Mən də hazırlıqlara başlamışam. Sabah da inşallah səhnə tərtibatı ilə məşğul olacam. Çox sevindim. Bu ki, əla xəbərdir. Gördün, mənə inanmırdın. Mən sənə demişdim, sən o festivala gedəcəksin. Hə, Elnara. Mən sənə həmişə inanmışam. Nişanlındır. Hə. Salam Cəlil. Axır ki, üzvü görmək qismət oldu. Aydan səndən çox danışmışdı. Bəli. Gəl, gəl. Salam. Həcər xanım. Salam, xoş gördük. Buyurun, əyləşin. Çox sağ ol. Necəsiz? Yaxşıyıq. Yaxşı olun. Analizlərin cavabı üçün gəlmişik. Bu dəqiqə. Verərəm, hazırdır. Nədən bilirsən bu oğlanla görüşsün? Sən deməsən heç kim bilməz. Hər şeyi məhv eləmək istəyirsən sən? Həcər xanım, sizə bir söz demək istəyirəm. Sən qarışma. Yalan deyir. Çıx otaqdan. Bu qız bizim ailəyə layiqli qız deyil. Mən Kənanı istəmirəm. Mən qərar verirəm. Sən yox.